Babayev Tofiq Behbudoğlu 1949-cu ildə Ağdamda anadan olub. Azərbaycan Dövlət Universitetini bitirib. Fizika müəllimi, Komsomol və Partiya komitələrində məsul vəzifələrdə işləyib. 1979-cu ildə Azərbaycan Təhlükəsizlik Orqanlarına qəbul olunub. Dağlıq Qarabağda baş əməliyyat müfəkkiri, Ağdam Quba rayon, Yevlax Gəncə şəhər şöbələrinin Qarabağ üzrə idarənin rəisi olub. Mərkəzi aparatda müxtəlif vəzifələrdə 2000-ci ildən 2005-ci ilə kimi nazir müavini işləyib. General-mayor ali hərbi rütbəsi var. Azərbaycan bayrağı ordeni, hərbi xidmətlərə görə, vətən uğrunda medallara və Azərbaycan Respublikası Prezidentinin fəxri fərmanına layiq görülür. Üzrə idarənin rəisi olarkən 1992-ci ildə Xocalı faciəsinə etiraz əlaməti olaraq polkovnik rütbəsindən imtina edir. Nazir müavini işlədiyi dövrlərdə Bakı-Tbilisi-Ceyhan neft kəmərinin təhlükəsizliyinin təmin olunması üzrə yaradılmış dövlət komissiyasının, Azərbaycan Milli Təhlükəsizlik Konsepsiyasının və bir sıra başqa respublika miqyaslı komissiya və işçi qruplarının üzvü olmuşdu. Beynəlxalq terrorçuluğa qarşı mübarizə sahəsində ciddi uğurlar qazanmışdı. Bir neçə xarici ölkələrdə Azərbaycanın Milli Təhlükəsizlik Nazirliyinin rəhbərliyini təmsil etmiş, beynəlxalq forumların fəal iştirakçısı olmuşdu. Tofiq Babayev Dağlıq Qarabağda işlədiyi dövrdə 1979-85-ci illərdə müşavirə və iclaslarda məlum hadisələrdən xeyli əvvəl erməni daşınaqlarının separatçılıq meyillərinin güclənməsi barədə açıq şəkildə öz fikrini bildirmişdi. Nazirliyə rəhbər işə təyin olunana qədər əsas fəaliyyəti döyüş bölgələrində keçib. Bir sıra döyüş əməliyyatlarına rəhbərlik edib.